sabah qruplarının tələbələri, pedaqoji təcrübəni başa vurublar. Bu hansı layihə əsasında olub? Sağlam təhsil siniflərdə pedaqoji təcrübəni başa vurmuş tələbələrin bir qismi və ümumi layihə barədə danışacağıq İrəliyən dəqiqələrdə. Bəli, böyük məmniyyətlə qonaqlarımızı təqdim edək. Daha sonra isə onlarla söhbətimizə başlayacaq. Qonaqlarımız Azərbaycan Dövlət Pedaqoji Universitetində Sabah Mərkəzinin rəhbəri Lalə Mursəlbəyova. Sabahınız xeyir olsun. Sabah. Xoş gördük. Və Sağlam Təhsil, Sağlam Millət layihəsinin işçi qrupunun üzvü və eyni zamanda Təhsil Nazirliyinin əməkdaşı Afət xanım Süleymanova. Xoş gördük sizi də. Sabahınız xeyir olsun. Və bizim tələbə dostlarımız Sevil İslamova, Suğra Quliyeva, Gülşən Əskərova və Fatimə Hüseynova. Salamlayırıq hər birinizi, xoş gördük. Və başlayaq söhbətimizə. Söhbətə başlayaq, əlbəttə ki, sizdən başlamaq istərdik. Sabah qrupları tələbələri sağlam təhsil siniflərdə pedaqoji təcrübəni başa vurublar. Gəlin başlayaq, görə bu pedaqoji təcrübə nədir əslində, məqsədi nə idi? Əslində bu bir qədər plandan kənar pedaqoji təcrübə idi. Çünki biz sınaqdan keçirmək istəyirdik uşaqları. Onların tətil vaxtlarında biz onları yönəltdik məktəblərə və sağlam təhsil, sağlam millət layihəsi ilə birgə bu layihə baş verdi. Yəni ki, hardasa sintez inteqrasiyası oldu. Uşaqlar sadəcə olaraq müşahidə etməli idilər o prosesi. Ancaq o qədər hazırlıqlı idilər və həmin müəllimlər o dərəcədə peşəkar idilər ki, həmin bu proses öz-özlüyündə çox gözəl bir nəticə verdi. Uşaqlar birbaşa tədris prosesinə qoşuldular, müəllimlərlə birgə işləməyə başladılar və nəticədə çox gözəl bir rezultat alındı. Yəni. Nəticə gözəl alındı. Necə aparılırdı bax, bu qeyd etdiyimiz bu təlim, bu yaradıcılıq, bu əməkdaşlıq necə həyata keçirilirdi? Hər bir müəllimə bir tələbə verilmişdi. Və ustad müəllim öz peşəkarlığını həmin tələbəyə 2 həftə ərzində hardasa öyrətməli idi. Nəyi öyrədə bilər? Tələbə isə öz yerində həmin müəllimə köməkli göstərməli idi, yəni asistentli eləməli. İndiki dövrdə sağlam təhsil layihəsi çərçivəsində hətta sağlam təhsil texnologiyalar çox güclü və çox hər tərəfli bir inkişafa yönəldir uşaqları. O səbəbdən də uşaqların qarşısında hansısa 3D görüntü üçün müəyyən bir vəsait yaratmaq, onlar üzərində işləmək özü çox vaxt aparır. Uşaqlar onunla məşğul idilər. Sonradan da birbaşa tədris prosesində qoşularaq maraqlı bir modellərlə tanış olmuşdular. Sağlam təhsil modelinin biri də bir gün bir nağıl modelinlə tanış oldular. Hətta o üsulla dərs demək imkanına da sınaqdan keçirdi bir gün özləri. Nəticə necə oldu? Nəticə çox gözəl. Özlərindən soruşaraq tələbələrin görə yollar nəticələrdir. Amma biz bilirik ki, qeyd olunduğu kimi siz də vurguladınız ki, sabah qrupları və sağlam təhsil, sağlam millət layihəsinin əməkdaşlığı çərçivəsində bu reallaşıb. Bunun əməkdaşlığın yaranma zərurəti nə idi? Ona çox əslində bu yeni bir texnologiyadır, ümumi təhsil məktəblərində tətbiq olunur. Və ilkin kadr hazırlığında da bilirik ki, Dövlət Pedaqoji Universitetdə sabah qruplarında çox gözəl işlər aparılır. Bugün birbaşa məktəbə hazırlanan müəllimlərdən söhbət gedir. Əvvəllər biraz məktəb, ali məktəb və orta mütəhsil məktəbində arasında bir bariyerlər var idi. Ali məktəbi bitirən tələbə məktəbə girəndə çox yeniliklərlə üz-üzə qalırdı ki, onları çaşqınlığa salırdı. Bir də üzməyi suda öyrənərsən, deyilmi? Doğrudur. Biz elə üzməyi suda öyrənmək üçün sabah qrupları ilə sağlam təhsil, sağlam millət layihəsinin birgə ad layihəsini, belə deyək, düşündük. Əlbəttə, rəhbərliyin tövsiyəsi ilə. Və belə qərara gəldik ki, bu qızlar, bu tələbələr bizim siniflərdə pilot sinif, pilot deyilir əslində, amma əslində bu ümumi normalardır. Uşaq sağlam olmalıdır məktəbi bitirərkən. Və sağlamlığı üçün şərait yaradılmalıdır. Bir uşağa lazım olan kvadratda sahə olmalıdır. Uşaq psixoloji streslərdən qorunmalıdır. Məsələn, masalar elə olmalıdır ki, uşağın qamətində dəyişikliklər pisliyə doğru olmasın. Bütün bunlar nəzərə alınan bir sinifdə və o bütün psixoloji streslərdən uşağı qoruyan bir mühitdə, bir iqlimdə bizim tələbələrimiz, sabah qrupun tələbələri bizim layihənin müəllimləri ilə bərabər praktikadan keçdilər. Onlar məktəbdə gözləmədikləri bir mühitlə qarşılaşdılar və çox dərin təəssüratlar bıraxdı bu onlarda. Bizim hətta balaca bir filmimiz də var, hazırda montajladı. Bütün o prosesi biz lentə götürmüşük ki, həm onlar üçün bu gözəl bir xatirədir, həm layihələr üçün gözəl bir vizual bir sənətdir. Bax, elə istək tələbələrimizlə danışaq. Çünki vurğulandığı kimi, bugünləri qeyd edirik isə,
proses həyata keçirir, bəli, universitet tədris edir, amma təcrübə öz sözünü deməkdədir. Çünki təcrübə tamam başqa bir şeydir. Və əslində onlar paralel şəkildə öyrənmiş şeylərdir və siz peşəkar müəllimlərlə əməkdaşlıq etdiniz, birbaşa olaraq dərs prosesini özünüzün etdiniz. Universitetdən nə kimi qaynaqlandınız və bu layihəyə dəstək sayəsində nəyi qazandınız? Hər ikisi ayrı-ayrılıqda yox. İki həftə təcrübə keçdilər. Biz sağlam təhsil siniflərinə gedərkən ilk öncə bilmirdik ki, hansı şəraitlə qarşılaşacaq, çünki çox dərin məlumata malik deyirdik. Lakin ilk dəfə sinifə daxil olanda sağlam təhsil sinifinə məndə belə bir təəssürat yarandı ki, və əminlik qazandım ki, mən bu iki həftə ərzində öz peşəmlə bağlı çox gözəl bacarıqlar əldə edəcəm. Hansı sahə üzrə? İqtisadi sinif. Bəli. Və sinifdə o qədər gözəl ab-hava var idi və şagirdlər o qədər aktiv idi ki, demək olar ki, mən sənətimə olan marağım iki qat daha da artdı. Və biz orada həm məktəb rəhbərliyi tərəfindən, həm də ustad müəllimlərimiz tərəfindən çox mehmancasına qarşılaşdıq. Və ilk növbədə biz əslində müşahidəçi kimi orada iştirak etməli idik. Lakin həm sənətimizə olan marağımızdan irəli gələrək, həmçində şagirdlərdə olan o aktivliyi gördükcə, özümüzdən asılı olmayaraq bu prosesə qoşulurduq aktiv şəkildə və müəlliməmiz də bizə şərait yaradırdı ki, orada aktiv şəkildə iştirak edək. Və iki həftə ərzində mən onu əldə etdiyim bacarıqları onu qeyd edə bilərəm ki, şagirdlərlə ünsiyyət bacarığı məndə formalaşdı. Müəllimlə, digər sinif müəllimləri ilə ünsiyyət bacarığı, təşkilatçılıq bacarığı, idarəçilik bacarıqları formalaşdı. Həmçində mən bu iki həftə ərzində öyrəndim ki, müəllim dərs prosesində ümumiyyətlə tək başına fəaliyyət göstərməməlidir. O, digər müəllimlərlə, həm valideynlərlə, məktəb rəhbərliyi ilə daim əməkdaşlıq şəraitində olmalıdır ki, onun göstərdiyi fəaliyyətin nəticəsində uğurlu nəticə almaq mümkün olsun. Hələ xüsusda ki, əgər ibtidai siniflərdən söhbət gedirsə, çünki orada olan uşaqlar, yəni onların yaş qruplarında nəzərə alaraq və eyni zamanda da onların o psixoloji vəziyyətlərini də nəzərə alaraq, əlbəttə ki, ibtidai sinif müəllimlərinin üzərinə böyük bir məsuliyyət düşür. Çünki gələcək təhsilimiz də məsələ ibtidai sinifdə, yəni bu gün övrədən qoyulur. Məsələn, bütün təhsilin bütün pillələrini əhatə etməlidir. Gəlin sinif fikirlərinizlə tanış olasınız. Siz də ibtidai təhsili. Siz də ibtidai təhsili. Buyurun. Yoldaşım dediklərə tamamilə razıyam. Biz həmin siniflərdə nə qazandıq desək, biz çox şey qazandıq əslində. Heç bir şey itirmədik. Bu iki həftə ərzində demək olar ki, bir çox iş formaları və üsulları ilə tanış idik, amma bunları necə tətbiq etmək lazım olduğunu öyrəndik əslində. Müəllimlik, biz müəllimlik sənətini daha çox sevdik. Belə deyə bilərdim ki, belə deyə bilərəm ki, əslində biz tamam bilmirdik nə ilə qarşılaşacaq, amma sinifə daxil olduğumuz ilk andan həm müəllimin bizə olan münasibəti, həm də ki, şagirdləri görəndə sanki marağımız 1-5 artdı və çox gözəl təəssüratlarla. Yəni, o əslində deyirlər, ibtidai sinifdə müəllimlər daha məsuliyyətli, daha fərqli yanaşma seçməlidirlər. Çünki körpələr və acadlar cəlb etməyini necəsə maraqlandırmaq. Bunda artıq müasir metodikası var. Çünki bugünün uşağı dünənin uşağı deyil və onun tələbləri başqadır, yanaşma da başqadır. Amma bugünün müəllim elə o dünəndən gələn müəllimdir. Biraz onları uyğunlaşmaq lazımdır. Sizin fikirlərinizi öyrənmək daha var da. Mən ilk gün təcrübədə olarkən, yəni gördüyüm və ən çox xoşuma gələn bir şey tibb işçisi və psixoloqunun əməkdaşlıq müəllimi. İlkin olaraq biz onlarla tanış olduq, uşaqların sağlamlığı ilə, onların problemləri ilə tanış olduq və daha buna uyğun olaraq fəaliyyətimizi davam etdirməyə çalışdıq. Çox gözəl bir şeydir ki, hər bir uşağın psixoloji vəziyyəti araşdırılır, onun sağlamlıq vəziyyəti daha, yəni, önəmli, təhsildə önəmli əsas götürülür. Digər bir tələbə dostumuzu da. Mən demək istədim ki, əvvəlcədən bizə təklif olunanda ki, biz iki həftə ərzində öz təcrübəmizi bu yöndə yönəltəcək. Lakin mən düşünməmişdim ki, qısa zaman ərzində daha nəsə böyük bir şey əldə etmək olar. Lakin getdikdən sonra, həmin o təcrübəni gördükdən sonra mən anladım ki, bu işə cəlb olunan insanlar adi bir sıradan bir insanlar deyil təbii ki. Bunlar çox peşəkar insanlardır və qısa zaman ərzində əgər ürəkdən biz nəyəsə istəyiriksə, buna nail olmaq mümkün ola bilər. Bunu öyrəndim. Məktəbdə ən sevdiyim cəhətlərdən biri də odur ki, burada bizə adi bir tələbə kimi yanaşmadılar. Bizə
onların yanaşmaq tərzi sanki biz orada peşəkar bir müəllim idik. Yəni uşaqların qarşısında digər insanlar həm psixoloq olsun, həm həkim olsun və yaxud da məktəb rəhbərliyi olsun, bizə sanki bir müəllim kimi yanaşırdılar. Bu baxımdan bir kollega kimi yanaşırdılar. Bir kollega kimi yanaşırdılar. Bəs şagirdlər necə yanaşdılar sizə? Şagirdlər ilk baxışda bəzi şagirdlər elə qorxdular, sıxıldılar. Lakin mən çalışdım ki, onlarla ünsiyyət qurma bacarığını özündə formalaşdırım və bunu da inşallah bacardım. Siz də mi ibtidai sinifsiniz? Bəli, mən ibtidai sinifdəyəm. Yəni əslində biz qeyd etdik ki, bax həqiqətən də bugünkü gündə də ibtidai sinif müəllimlərinin üzərinə hər zaman bu məsuliyyət düşür. Çünki sinifə ələ almaq və hər bir şagirdə bir fərdi yanaşmaq. Çünki bugünkü gündə də bizim təhsildə olan əsas məqsədimiz, yəni aldığımız məqsəd də odur ki, bir şəxsiyyət yetişdirməkdir. Çünki bugünkü gündə də apardığımız təhsil strategiyası da şəxsiyyət yönümlü bir təhsil strategiyasıdır və şəxsiyyətin yetişdirilməsi də, ələ xüsusda ki, milli köklərə bağlı bir şəxsiyyətin yetişdirilməsi də məsələ ibtidai siniflərdən başlayır. Bu gündə bu məqsəddə müəllimlərin və gələcək müəllimlərimizin də belə deyək məqsədi, amalı və apardığı metodikada müasir standartlara cavab verərək ümumiyyətlə özündə nəyi ehtiva etməlidirlər bu gənclərimiz? Buyurun. Bilirsiniz, bunlar sinifə girəndə çox maraqlı bir məqama toxundu müəllimə ki, bu uşaqlara səhvdir, düz deyil, səhv fikirdəsən, bu sözləri demək birbaşa düzgün deyil. Yönəltmək lazımdır ki, bir qədər açıqla dediyi, bir qədər ətraflı fikirləş və yaxud da başqa birinin də sözünü dinləyək və s. Uşaqlar bu müddətdə, bu cür şəraitdə böyüyəndə artıq öz fikrini deməyə utanmırlar, qorxmurlar. Onlar bir qədər sərbəstdir və burada brainstorming kimi, kimin ağlına nə gəldi, keçir və nəticədə ümumiləşdirəndə uşaqlar özləri də görürlər o körpələr. İkinci sinif, birinci, ən çox ikinci siniflərdə idi. Gördülər ki, yo, bunları dinləyən var, bunların sözünü. Sözsüz ki, daha fəal uşaqlar var idi və bir qədər sakit uşaqlar var idi. Və bunların hamısını eyni mühitdə açmaq sözsüz ki, müəllimin ustalığıdır. Uşaqlar da artıq biz görəndə ki, sınaq dərsləri keçəndə gördük həmin bizim tələbələrimiz 2 həftə ərzində nümunə əsasında gördüklərinin hamısını xırda da olsa, az da olsa tətbiq etməyə bacarırlar. Nə gözəl, nə xoş. Və artıq bu bizə xoş təsirat verdi. Heç şübhəsiz doğrudur və əlbəttə ki, görəcək çox iş var. Biz sizə təşəkkürümüzü bildiririk. Minnətdar ki, bu səhər gəldiniz bizimlə bərabər. Bax, bu mövzuda ətraflı fikir mübadiləsini etdiniz, bildik və söylədik ki, bugünləri Azərbaycan təhsilinin inkişaf etdirilməsindən bağlı çox mühüm işlər görülür, mühüm addımlar və qərarlar qəbul olunur. Bu sırada əlbəttə ki, bu və buna bənzər layihələrin həyata keçirilməsidir. Amma xüsusi olaraq da biz də vurğulayaq, əziz tamaşaçılarımız. Biz bilirik ki, məktəblərdə birinci sinifin qəbulla bağlı müxtəlif dəyişikliklər edilir. Bunlardan biri isə onlayn olaraq qəbulun aparılmasıdır. Bu da valideynlə məktəb arasındakı olan münasibətlərin tənzimlənməsini aparıb çıxaran, eyni zamanda bütün uşağın da bu prosesləri izləməsi, onun gələcəkdə hansı istiqamət üzrə necə və necə təhsil almasından bağlı artıq ilkin belə deyək məlumatlarını əldə etməsindən gəlir. Biz də təşəkkürümüzü bildiririk. Növbəti sujetimiz də bax elə bu barədə. İzləyə gəlsin tamaşaçılar.